İmamın imamətin qədri, dəyəri çox-çox böyükdür. Və əzəmü şənən, şəni çox əzəmətlidir. Və əla məkanən, məkanı çox ucadır. Və əmnə ucanibən, əl çatmazdır. Və əbədu qovrən, dibi çox dərindir. Yəni, dərinlik onda batıb özü yoxa çıxır. Ən dərin şeylər onda batıb yoxa çıxır. Dibi çox dərindir. Əl-imamı vahid-ü dəhri, imam öz dəhrinin, ruzigarının, dövranının yekidir, təkidir. La yunadihi əhəd, bir nəfər ona çata bilməz. Və la yuadiluhu alim, bir nəfər alim onu ilə müqayisə oluna bilməz. Və la yucəd minhu bədəl, onun əvəzləyicisi yoxdur. Və la ləhu mislun və la nəzir, nə oxşarı var, nə bənzəri var, məxsusun bil fəzli kulli. Bütün fəzillər məxsusdur İmam əleyhissalama.